Qərbi Azərbaycan icması Sumqayıt Şəhər Nümayəndəliyi Qadınlar Şurası yaradılıb. Tədbirdə Milli Məclisin deputatı, Qərbi Azərbaycan icması Qadınlar Şurasının sədri Məlahət İbrahim qızı, Azərbaycan Dövlət Pedagoji Universitetinin prorektoru, filologiya elmləri doktoru Mahirə Hüseynova, Qərbi Azərbaycan icmasının Sumqayıt Şəhər üzrə nümayəndəsi Ramiz İsmayılov, Abşeron Xızır Regional Təhsil İdarəsinin müdiri İlhami Abdullayeva, Qərbi Azərbaycandan olan vətəndaşlarımız və ictimaiyyət nümayəndələri iştirak edib. Çıxış edən Qərbi Azərbaycan icmasının Sumqayıt şəhər üzrə nümayəndəsi Ramiz İsmayılov gələn qonaqları salamlayıb. Qərbi Azərbaycan icması Sumqayıt şəhər nümayəndəliyinin Qadınlar Şurasının yaradılmasının əhəmiyyətindən danışıb. Bildirilib ki, Abşeron Xızır Regional Təhsil İdarəsinin müdiri İlhami Abdullayeva Sumqayıt şəhər nümayəndəliyi Qadınlar Şurasının sədri, bir nömrəli uşaq gənclər və inkişaf mərkəzinin müdiri Əntiqə Rızayeva isə sədr mavini təyin edilir. Milli Məclisin deputatı, Qərbi Azərbaycan icması Qadınlar Şurasının sədri Məlahət İbrahim qızı, Azərbaycan Dövlət Pedagoji Universitetinin prorektoru, filologiya elmləri doktor Mahirə Hüseynova qeyd ediblər ki, Qadınlar Şurasının üzvləri qarşıya qoyulan tapşırıqların icrasını böyük məsuliyyətlə yerinə yetirirlər. Qərbi Azərbaycan icması Sumqayıt şəhər nümayəndəliyi Qadınlar Şurasının sədri İlhami Abdullayeva göstərilən etimada görə minnətdarlığını bildirib. Vəzifəsinin öhdəsindən layiqincə gələcəyinə söz verib. Çıxışlarda qeyd olunub ki, Qərbi Azərbaycanlılar öz doğma yurt yuvalarına qayıdacağı günü səbirsizliklə gözləyirlər. 44 günlük müharibədə bizim İgitlərimiz, ordumuz öz sözünü dedi. Bugün isə Qərbi Azərbaycana qayıtmaq üçün bizim ziyalılarımız, xanımlarımız, bəylərimiz, övladlarımız hamısı mübarizə aparmalıdır, bir olmalıdır, bir yerə cəmlənməlidir ki, onlar Qərbi Azərbaycana qayıda bilək. İndi bizim bir məqsədimiz var. Bu Azərbaycan icmasının yaradılması Qərbi Azərbaycana qayıdış deməkdir. Biz o qayıdış uğrunda mübarizə aparırıq və mən düşünürəm ki, biz dediyimiz demək, gördüyümüz işlərin nəticəsində dediyimiz əməlimizə nail olacağıq. Biz Qərbi Azərbaycana mütləq qayıdacağıq. Biz inanırıq prezidentimizə və Qərbi Azərbaycanların birliyinə. Vaxtı ilə biz hamımız, bütün Azərbaycan xalqı Qarabağlıydısa, bugün Azərbaycan xalqı hamısı Qərbi Azərbaycanlıdır. Və biz Qərbi Azərbaycanlılar öz dədə-baba yurdumuza qayıdanda özümüzü xoşbət hiss edirik. Bunun üçün uğurlar arzu edirəm bütün xalqımıza, millətimizə. Allah prezidentimizin canını sağ eləsin. Bir gündə zəfərimiz Qərbi Azərbaycanda çalınır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elburus İsmayılov, bu gün informasiya proqramı üçün.